Ya prezident işinin ümumi olaraq belə deyək də, məqsədi nədir? Nədir? Məsələn, məndə tutalım ki 50 dollar var. Mən daxil oldum XM-ə, 50 dollar depozit elədim ticarət hesabıma və kredit çeyinini seçdim, tutalım ki 1-ə 1000. Bu mənə nə verir? Məsələn, bu sual bundan ibarət. Burada kredit çeyidi sizi bazara daxil olmağınız üçün icazədir. Yəni əlavə, yəni orada 1-ə 50 dollarla bazara daxil olmaq olmaz. Ümumiyyətlə belə götürəndə Forex-də ticarət etmək olmaz. Broker burada kredit çeyindən istifadə edir və həmin o çatışmayan 99 min pulu belə götürək də 99.900 nə qədər pulu o sizə necə deyərlər bir əmanət edir. O pulun vasitəsilə siz bazara daxil olursunuz. Amma o real pul deyil də, düzdür? Çünki mənim ancaq 50 dollarım orada iştirak edir Forex-də ümumiyyətlə real pul yoxdur. Belə götürəndə orada yox, yəni virtual... demək istədiyim, yəni mənim orada ticarət eləyəndə 100 min üzərindən getmir. 50 dollarım orada azalır və ya artır. Bəli, real depozitdə olan pulunuz artıb azalır. Əgər o müəyyən qədər gəlib brokerin, yəni itki var, misal üçün 40 dollara qədər itki olsa, 45-ə qədər müəyyən qədər orada stop out məsələsi var və başqa detallar. Burada rezümə belədir ki, kredit çiyini bazara daxil olmaq üçün bir vasitədir.